Arılar haqqında maraqlı 5 fakt. 1. Dünyada təxmini 21.000 arı növü var. 2. Normal arı ailəsi 6-8 kiloqram ağırlığı olur. 3. Arılar 1 kilometrdən çox məsafədə nektarı olan bir çiçəyin qoxusunu hiss edə bilirlər. 4. Arının uçuş sürəti təxminən saatda 65 kilometrdir. 5. Arıların əsas 5 gözü olur. Və daha çox bu cür videoların gəlməyini istəyirsinizsə, səhifəni takip etməyi və videolara like qoymağı unutmayın.